Assalamu aleyküm Harizmi Lidya Rütkün Anabına Çağrı. Dünkü satılardan çayımızdı mənzili. Bən tərəfdə Abxadno yolu. Bən tərəfdə Vaxt Kuştoxanası. Doğru yoldan gəgənlərisini. Şurada korpus var. Üç korpus da dünkü satılardan çayımız. İstərəm şimdi çıraylı reklamalar gerek olsa. Bəs əki nömrlərə müracaat etə bilərsizlər. Bəs çayı ötə bilərsiniz? Çayımızı ötsək 4-cü ədəcdə çaylaşkən ikən 2 xanalı 70 kvadratdan sərziyə atıraq. Girgənlərimizdir. Bən tərəfində kukni. Bən tərəfdə üzəri bir ateni xana etik qoyduqlar gən. Bir də Akva aynalardan koyulup dörtteyken. Ben de ötsek. Ben de zalı. Ben de ötsek. İspanya'ya. Bir de makva aynalardan koyulturttu. Bir de makva aynalar. Bunun doğrusunda Fadırhan'a. Ben tarafında sanalış yok. Bir de kibir tez rahatlı kuruşu için şimdi neresi koyulduk derken eyvallah ritkaya boydan koyulduk derken bir de kaladan derslerden işe kuhnin mi bilirken yer seyizle kagan nesel hem kalışı mümkün. Giyin bir de ümini nesel etli türkteyken skafti. Tepesinden çay bak. Ben tarafından bakken. Tayyip narkına ötsek 350 milyon aken. Nakdik olsa gelişilerdi. Pesta mülke gezene namiru duradı. Telefonlaşıp gelişe ertesine bakasını. Sen şu buna yekirliği öğrenmişsin.